İllər əvvələ qayıdacağıq. Kamandar Əfəndiyə möhtəşəm bir əsər, mən əsər deyərdim, dastanı havasını Ölməz Səməd Vurğunun Muğana Ceyran rədifli şeiri ilə qoşalaşdırdı və bir anda dillər əzbərinə çevrildi. Görək, Kamandar Əfəndiyevin əvəzsiz səsi Ölməz Səməd Vurğunun o əbədi yaşar misraları sazın pərdələrinə necə hopur. Birlikdə eşidək.
gözler yar aşa canan. Bulana ceyran, bulana ceyran, bulana ceyran bayalamar. Ezlerimiz böyle kısa bir fasileden sonra yeniden programımızı devam ettiririk. İlk Bənövşə şiirinin müəllifi bizə görə qurban idi və ən yaxşı Bənövşə şiirinin müəllifidir. Və bir də aradan keçən 400-500 ildən sonra bir ceyran obrazı ədəbiyyatın vazgeçilməz mövzusuna çevrildi. O da birbaşa Səməd Vurğunla bağlıdır. Bu şiirlə bağlı mənim bir xatirə yadıma gəlir. Bu deməli orta məktəbin ədəbiyyat proqramlarını dəyişmək zərurəti yaranmışdı. O proqrama Səməd Vurğunun adını salmamışdılar. Mən o vaxtda Azərbaycan Dövlət Televiziyasında işləyirdim. Dövrə proqramı, belə talk show proqramı idi və oraya ziyalıları da dəvət eləmişdi. Bu proqramı müzakirə edirdik. Sabah demək Vaqif Səmədoğlu mənə zəng vurdu. Deyir, indi məni də o proqramı tərtib edənlərə qatdı. Deyir, siz nə qədər Səməd Vurğunu, onun ayrı-ayrı əsərlərini daşqalaq eləmək istəsəniz, Muğam poemasını daşqalaq eləmək istəsəniz, o daşların arasından bir ceyran qaçacaq. Nə gözəl. Və şair sözü. Əsl şair sözüdür. Həm də indi təsəvvür eləyin, Muğam poeması İkinci Dünya müharibəsindən sonra sənayeləşməyə həsr olunub. Daha dəqiq desək, Mingəçevir şəhəri, bir sənaye şəhəri salınırdı. Car çəkir çarxların çaxnaşıq çəsi, car çəkir, qışqırır, nəhəng motorlar, ıldırım, ıldırım vurur bozdağı. Yəni belə bir təntənəli bir hadisiyə həsr olunmuşdu və təntənəli də bir bu şeirin bir ahəngi var idi. Və bunun içində Səməd Vurğun həm o torpağın, Muğam torpağının gözəlliklərini, bərəkətini əks etdirir, həm də o ceyran şeirini. Ovçu insaf elə. Keçmə bu düzdən. O çöllər qızını ayırma bizdən. Ümumiyyətlə, indi o aşıq ədəbiyyatını yazılı ədəbiyyatla müqayisə eləyəndə təbii ki, burada da müzakirə olunmalı, burada da üzərində düşünməli məqamlar çoxdur. Və aşıq sənətinin əsas fərqi yazılı ədəbiyyatdan odur ki, yazılı ədəbiyyatı kağızlar bir nəsildən başqa nəsilə, bir əsrdən başqa əsrə aparırsa, aşıq ədəbiyyatını, şifahi ədəbiyyatı yaddaş, millətin yaddaşı yaşadır. Səməd Vurğunun yaradıcılığında da elə məqamlar var ki, o artıq xalqın yaddaşına çevrilir. Artıq o folklorlaşır. Bəli, bəli. Və yazılı olduğu halda belə. Bəli, yazılı olduğu halda folklorlaşır. Və onu da deyim ki, məsələn, çox maraqlı bir Səməd Vurğunla bağlı hadisə. 70-ci illərdə tutaq ki, aşıqlar bir də görürdün, çox xoşuna gələn şeirlər var. Məsələn, Məstan Günərin Ay ellər gedirəm, sözüm söhbətim, neçə şirin-şirin dillərə qaldı. Bir də görürdün, aşıqlar bunu Səməd Vurğunun adını oxuyurlar. Yaxud Hüseyn Arifin bir şeiri var idi, sevirəm Tiflisi, sevirəm ancaq öləndə Qazaxdan götürün məni. Bunu məclislərdə Səməd Vurğunun adını oxuyurdular. Ümumiyyətlə, Səməd Vurğun yaradıcılığı, biz dedik ki, Səməd Vurğun yaddaşın tərcümanı kimi ədəbiyyata gəlir. Ancaq Səməd Vurğunun özü də, onun deməli, yaşantıları da, o həyat tərzi də xalqın nəzərində folklorlaşır. Məsələn, o Nərman Həsənzadənin məşhur şiirində deyildiyi kimi Dürrə Vurğun əhvalatı hələ dildə dodaqdadır. Sonra Səməd Vurğunun Kəlbəcərə səfəri və Aşıq Şəmşirlə görüşü sonradan bu möhtəşəm bir dastana çevrilir. Ümumiyyətlə, Səməd Vurğunun o səfərləri, ayrı-ayrı görüşləri xalq arasında rəvayətləşdirilirdi. Səməd Vurğunun bir ova getməsi var, o da bir nağıl, rəvayət kimi öz tüfəngini qonaq qaldığı yerdə bağışlayıb getməsi filan. Doğrudan da biz bunu inanırdıq belədir. Bəlkə də biraz bədiilik qatılmışdı, bəlkə biraz sistemləşdirilmişdi, amma Səməd Vurğun sevgisi qoymur başqa cür düşünəsən. Deyirsən, elə mən orada olmuşdum, hətta şahid olmuşam hadisəyə, məhz bu şəkildə baş tutub.